küləklə bağlı möhkəm külək olub. Külək vurub ağacı qırıb, evin üstünü, damın üstünü aşırıb, töküb yerə. Yəni bizdə dünəndən fövqəladə hallara zəng eləmişik. Dövlət qaçqın komuna zəng eləmişik. Nə bilim 109-a zəng eləmişik, 112-yə zəng eləmişik. Təsəvvür edin o qədər dolaşmışıq, 102-yə hətta zəng eləmişik. Polisə zəng eləmişik. Elə bir dənə polislər gəlib buraya baxıbdı, ərzəmizi alıbdı. Bura mənim qardaşımın evidir. Ərzəni alıbdı, aparıb ki, aidiyyəti qurumlara versin. Heç bir cavab oradan çıxmayıbdır. Xırdalan şəhərində məskunlaşan Kəlbəcərli məcburi köçkün Piriyev Fazilin evi qəzalı vəziyyətə düşüb. 26 fevral tarixində əsən güclü küləkdən sonra evin üzərinə aşan ağac yaşayış yerinin damını uçurub. Bir dənə bu işlə bağlı bizim öz kənd Sovet sədrimiz gəlibdir. Bildiyiniz kimi Sovet sədrinin səlahiyyəti imkan vermir. Nə onun o imkanı yoxdur ki, gəlsin bir qaçqının evini təmin eləsin, təmir eləsin. Dövlət burada Qaşqın Komun nümayəndəsi Vidadi müəllim gəlibdi. Özümüzün genə nümayəndəmiz Kəlbəcərin nümayəndəsi Gültəkin xanım gəlibdi. Amma heç bir nəticə yoxdur ortada. Gördüyünüz kimi ev budur. Onsuz da yaşayışa uyğun deyil. Onsuz da burada yaşamaq mümkün deyil. Bunun iki uşağı var. Ailəsi xəstədir. Allah hamd olsun qaraciyər sarlıq keçirib. Qaraciyəri xəstədir. 6 aydan bir təkrar müalicə götürməlidir. 3 il bundan qabaq bir dəfə sarlıq keçirəndə müalicə götürür. Yoldaşı işləmir. Nə heç yerdə iş yoxdur, işləyə özünün imkanı olsa burada yaşamaz da. Onsuz da göz qarşısındadır. Hər şey göz qarşısındadır. Budur. Bura yaşayış yeridirmi? Buna yaşayış yeri demək olarmı? Deməli siz müraciət elədiniz. Bir deyən oldumu ki, baxaq gələcəklər, baxacaqlar, təmir eləyəcəklər, nəsə bir... Dövlət qaçqın, bax bu 430-09-25-ə zəng eləmişik. Da onun arxasında duran şəxs kimdir, vətəndaş kimdir, onu tanımıram. Yəni nömrəni deyirəm, bu nömrəyə zəng eləmişik. Gəlib baxıblar heç? Gəlməyib, deyib, aidiyyəti qurumlara müraciət eləmişik, iş icriya verilib, icra olunur. Və siz demişsiniz ki, burada sonra, yağış yağa bilər, qar yağa bilər. Nə demişik də, deyirik yağış yağır, bir də təkrar zəng eləmişik. Zəng eləyəndə yenə bizə deyirlər ki, valla iş icra olunur, amma icra olunur, nə? İcraçılar kimdir? Bəs, bəs demirsiniz, icraçılar kimdir? Gəl, niyə gəlmirlər? Nə vaxt gələcəklər? Hətta deyir ki, bəs deyir, nümayəndə gəldi daha ora, deyirəm, valla dəqiq olsun, ev yəsi mənəm, hələ heç kəs gəlməyib. Bir dənə Vidadi müəllimdən başqa, kənd Sovet sədri Ramiz müəllimdən başqa, öz kəndimizin Sovet sədri Ramiz müəllimdən başqa, bizim Qaçqın Komun nümayəndəsi Gültəkin xanımdan başqa. Gəlib nə deyiblər, gəlib baxın nə deyiblər. Onlar da gəlib Eldəniz müəllim deyilən bir şəxsə zəng eləyib, yəni müraciət eləyib ki, belə bir vəziyyətdir, Qaçqın Komuna müraciət eləyib, yenə belə bir vəziyyətdir, bura neynəmək lazımdır. Elə hamısı hər kəs deyir ki, baxacaq, amma nə vaxt, üstdən yağış gəlir. Görürsünüz, hava qaralıbdır. Yağsa necə olacaq? Onsuz da bu yaşayış yeri döyür. Və bu toyuq hininə yağsa necə olacaq? Bunun balaları necə olacaq? Körpələri necə olacaq? 9-da oxuyuruq. İnşallah bir ildən, para ildən sonra bir qəşək Pavlovska gələcək. Gəlcək əskərsən, Azərbaycan soldatısan, Selona gələcək. Biz bunu saxlamayacaq. Amma yəni, bax, bu şifronun təpəsində tökülübdür. O paltarı geyinəndə də bax, bu gün unutmayacaq. Çəkin də. Ətraflı çəkin. Bunu unutmayacaq axı. Unuda bilməyəcək axı.